Salam. Real TV-də Azərbaycanın xalq artisti Fərhad Bədəlbəylinin profilidir. Fərhad müəllim, hər vaxtınız xeyir olsun. Salam. Bu Bakı Musiqi Akademiyasının divarları arasında növbəti dəfə görüşürük, amma bu dəfə profil layihəsində. Fərhad müəllim, uşaqlığınızdan gəlin biraz danışaq. Çox erkən başlamışsınız piyano arxasında ifa eləməyə. Bəli. Rayal arxasına keçməyə. Təxminən hansı illəri əhatə eləyir və ümumiyyətlə bu uşaqlıqdan musiqiyə həvəs o başqa uşaqlıq maraqlarına əngəl olmayıb ki? Yox, məndə bilirsiniz, biz Çərşəhərdə yaşayırdıq və orada əlbəttə futbol da oynayırdıq. O qədər uşaqlara aid oyunlar var idi. İndi baxıram bu uşaqlara, yazıqlar kompüterdən başqa heç bir şey bilmirlər. Orada Nakkuli var idi, Atmirnoy var idi, futbol öz yerində. Biz gün ərzində hərəkətdə idik. Və velosiped sürürdük, bulvara qaçırdıq. Yəni, yayda pionir lagirlərə gedirdik. Bizdə bəzi yay ailələrində xüsusi bir proqram var idi. Kim şəhərdə qalırdı, uşaqlar heç yerə getməyiblər. Məsələn, bağı yoxdur, bizim bağımız yox idi. Uşaqlar üçün xüsusi bir proqram düzəldirdi Qız Qalasıya getmək, yəni turist kimi. Bu proqramların pionerlər təşkilatı, komsomolçular təşkil edirdilər. Yəni, həyat çox maraqlı keçirdi, mən sizə açıq deyim. Və həmişə böyük bir kampaniyanın içərisində idim. Yəni, bu kollektiv nədir, mən onu uşaqlıqdan hiss eləyirdim və bilirdim. İndi uşaqlara baxıram, biraz individual xarakteri daşıyır onların hər günlüyü. Kompüter, dərs və səlam. Kim idmanla məşğul olur, o başqa. Amma pandemiya vəziyyətdə lap pis oldu. Və ona görə bizim, misal üçün, biz teatr düzəldirdik, təsəvvür edirsiniz. Mənim qonşum, Allah rəhmət eləsin, Rəşid Nəsib, onun liman mahnısı Mirza Babayev oxurdu. O mahnının müəllifi Rəşid idi. O, çox teatrı sevən bir insan idi. Və bizim koridor, italyan bir həyətimiz var idi koridorda. Çexovu qoyurdu, misal üçün, mən generalı oynayırdım yadımdadır, kostüm alırdıq, səhnələr düzəldirdik. Sonra gecə, axşamlar damda, biz çıxırdıq dama, misal üçün, baxırdıq Sputnik, onda Sputnik var idi, Sputnik kosmik bir gəmi idi, balaca gəmi. Və biz saatlarla gecdirdik, Sputnik haçan keçəcək, musiqi ifa edirdik orada, şeir deyirdik. Mən deyərdim, çox artistik bir mühit idi bizdə. Ondan başqa, əlbəttə, atamla əlaqədər bütün bəstəkərlər, Fikrət Əmirov, Səid Rüstamov, Süleyman Ələskərov, Vasif Adı Gözalov, onlar evimizə gəlirdilər və atamla bir yerdə bu musiqli komediyanlarının üzərində işləyirdilər. Amma siz teatr xadimi də ola bilərdiniz. Yeri gəlmişkən Şəmsi müəllim Azərbaycan teatr və kinosunun qarifələrini olub. Belə çıxır ki, əminizin daha çox təsiri olub da sizə. Ola bilər, amma bu günə qədər mən teatrı çox sevirəm. Çox. Bəs niyə getmədiniz teatrın arxasında? Bax, deyirsiniz ki, o vaxtda tamaşalar qoyurdular. Əlbəttə, amma belə oldu ki, maestr Niyazi, o da atamın ən yaxın dostlarından biri, və Əfrasəb əmim, onlar öz fəaliyyətlə məni cəlb edilər ki, bu musiqiyə daha maraqım daha çox artsın. Çünki mən uşaqlıqda həm məşqlərə gedirdim operaya, əmim Qız Qalasının baleti. Və maestr Niyazinin də yay filarmoniyada tez-tez məşq eləyirdi və mən anamla xayiş edirəm ki, mən istəyirəm, görürüm, maestr Niyazi necə dirijorluq eləyirdi. Gedirdim, 7 yaşım vardı, 8 yaşım var idi. Məşqdən sonra qaçırdım pultun arxasında, özüm başlayırdım yamsalama
Maestro Niyazini. Yəni, bilirsiniz, bir tərəfdən teatr, bir tərəfdən musiqi, amma musiqi biraz daha da çox sevirdim əlbəttə. Onda popüler film var idi. Bir uşaq, küçə uşağıdır, amma çox istedadlı idi. Ve onu biz Arqanın yanında dayanırıq. Bir de bir uşaq, bu həmin uşaq kilsiyə girir ve baxın takkatanı eşidir. Məşhur takkat, Bayat Şiraz'a oxşayan takkat. Ve heyran olur ki, mən de musiqiçi olmaq istəyirəm. Ve həmin qoca Arqan çalan onu götürür ve şagird kimi ve gelecekte o büyük bir dirijor olur. O uşağın taleyi mənə belə təsir elədi, belə məni həvəsləndi ki, mən dedim ki, mən də istəyirəm gələcəkdə bir ya dirijor, ya böyük musiqiçi olur. Və piyanoçu oldunuz. Və piyanoçu oldunuz. Niyə biz piyanoçu, Fərhad mənim? Yəni, bəstəkar da olub, məsələ, ola bilərdi, tutalım. Amma piyanoçu biraz fərqli sənətdir və əlbəttə, ki, nadir. Bəstəkarlar çoxdur, amma piyanoçular o qədər deyil. Düzdür. Nə bilim, valla, Bülbül adına məktəbdə biz oxuyurduq. Ve 11. sinifte ben doğrudan çok ciddi başladım piyano ile meşgul olmaya. Günde bir 6-7 saat çalırdım. Ve axırıncı yekun imtihan çok uğurlu keçdi. Bak, hemen bu zalda. Bu zalda. Bu zalda, bu zalda. Bəli. Onda Bülbül adına məktəb 1-ci mərtəbədə yerleşirdi. Burada, bu binada. Burada, bu binada. Bəli, bəli, bəli. Biz bütün bizim vacib konsertleri bu səhnədə verirdik və yekun imtihanları da təbii ki burada verirdik. Çox uğurlu keçdi və mən başa düşdüm ki doğrudan əgər belə geçsən hansısa bir uğuru mən qazana bilərəm. Sonra Maestro Niyazinin də təsiri çox böyük idi və birinci kursda hələ tələbə idim. Maestro Niyazi ilə axşam konsertdə Sensans'ın konserti ifa etdim. O da çox uğurlu keçdi o konsert. Və oradan yavaş-yavaş birinci müsabiqə, xardasa 67-də onda Çexoslovakiya idi, Praqada. Smetan adına beynəlxalq müsabiqədə mən üçüncü yeri aldım və xüsusi bir mükafat aldım. Smetanın əsərlərinin ən parlaq ifaçıya gəlir. Bu da sizə yol açdı artıq növbəti olmaq. O da yol açdı və əlbəttə Professor Brenner burada çox böyük bir ustad idi. Böyük bir ustad. Faktik olaraq Fortepiano Məktəbinin ən böyük professorlardan biri idi. O ilə biz çalışdıq. Dedi ki, Lisabonda 68-ci il idi. Böyük bir müsabiqə olacaq. 75 iştirakçı. 75. Lisabonda Portuqaliya bizim üçün çox belə hardasa bir əfsanəvi bir ölkə idi. Çünki Sovet İttifaqı qapalı bir ölkə idi. Portuqaliyada Salazar bir diktator var idi. Biz deyirdik faşist ölkəsi. Və ora getmək, biraz atam da, anam da çox həyəcan, yəni, narahat edirlər ki, xara gedirsən, ay, orada provokasiya olaya, nə provokasiya, heç bir şey olmayıb. Əksinə, çox yaxşı qarşılayıblar, çox hörmətlə və orada mən Gran Pri aldım. Ümumiyyətlə, bax, Sovet dövründə çox gəzmişsiz də, yəni, demək olar ki, Fərhad Bədəbəlinin adı, hətta 80-ci illərin sonunda mən uşaq idim, amma işidirdik, televizordan görürdük. Bunun səbəbi nədə idi? Yəni, Sovet İttifaqı tərəfindən seçilirdiniz, yoxsa Azərbaycan bir kvota verməli idi ki, konkret kimlə iştirak etməli idi? Yox, Moskva seçirdi. Moskva seçirdi konkret. Moskva seçirdi. Moskvaya getmək, iki dəfə getdim, bir Leningrada, sonra Moskvaya. Bütün ittifaqdan haradadırsa bir 25-30 piyanoçu gəlirdi. Onların arasında 3 nəfəri seçdilər. Aha, 3 nəfəri. 3 nəfəri seçdilər. Eşdimə görə futbol oynayırsınız yaxşı. Oynamışam. Bəs niyə görə atdı sonra? Həvəskar kimi oynamaq olardı da sonra hər halda. Yox, biz hərdən bir, mən Zagulbada 3 saat biz hər ay orada turnirlər də təşkil edirdik və bir dəfə bilirsiniz, mən hansı oyunu təşkil edəmişəm. Bakramov adına stadionda deməli İncəsənət xadimləri
və Neftçinin veteranları. Aha, siz. Ələkbər Məmmədov çıxdı, Tuayev çıxdı, Banişevski çıxdı. Biz də Polad Bülbüloğlu, Leonid Valşteyn, Fərəc Qarayev, mən, Azad Aliyev. Biz iki ay məşq eləmişik. Onda Ravil Cəlilov var idi, o bizim məşqçimiz idi. Hər gün gedirdik, orada bu ciddi bir imtihan idi. Çünki bu oyun xeyirçilik bir oyun idi. Çernobil'də onda faciə baş verdi. Və ona görə biz bütün vəsait Çernobil fonduna göndərirdik. Ona görə bu oyuna çox adam gəlib, orada bir 10 min adam gəlib. Və oyun çox maraqlı gedirdi. Əsasən də Allah rəhmət eləsin. Ələkbər Məmmədov böyük ustad idi əlbəttə. Amma belə azartla oynayırdı ki, mənə bir dənə biz mən topla getdim. Belə çox göbut formada məni itələdi. Dedim: "Ay Ələkbər, nə edirsən? Bu axı bu sən professionalsan, məğar." Dedi: "Bağışda, mən futbol oynayanda hər şey unuduram. Bu yoldaşlıq mı oyundu, yoxsa Dinamo Moskvada bir o 4 gol vurmuşdu Fiorentina'ya, vaxt Milana İtaliyada. Belə azartla oynayırdıq. Banişevski də, Tuayev də biz xoşbaxt idik ki, onlarla əlbəttə onlar belə oynayırdılar. Neçə ildə Musiqi Akademiyasına rəhbərlik edirsiniz? 91-ci ildə. Artıq 30 il demək olar. Bəli. Bəs piyanoçu Fərhad Bədəlbəyli, rektor Fərhad Bədəlbəylinin qarşısında nələrisə itirdi mi? Əlbəttə itirdi. Bax, bu barədə gəlin biraz danışaq ki, yaradıcılığınız istədiyiniz qədər vaxt ayıra bilmədiniz bəlkə də. Daha nələr? Mən çox heyslənirəm hərdən bir indi. Çünki onda çox cavan idim, 44 yaşım var idi. Və mən bütün dünyanı gezirdim. Moskva Sinfonik Orkestri ilə... Əsəri dövlət mükafatı laureatı oldu. Yəni, əsəri xalq artisti idim. Çox gezirdim bütün ittifakda da, xarici ölkələrdə də. Amma 91-ci ildə bilirsiniz, xalq hərəkəti başlayıb. 88-ci ildə. Mən birinci xalq cəbhəsinin birinci iclasını mən təşkil eləmişəm Üzeyir bəyin muzeyində. Siz təşkilatçı olmuşsunuz. Bəli. Bəs nəyəcə belə, yəni siz də o həmin hərəkatdaydınız, yoxsa sadəcə artıq bu azərbaycanlılıq hissindən? Yox, bu, mən təşkilat məsələsində uşaqlar dedilər ki, bir yığışmaq lazımdır, danışmaq lazımdır, bunu biz hara gedirik, bu nə olacaq? Bu vaxt belə idi də, biz meydanda, misal üçün, gecə də gedirdik. Vaxt belə idi. Çox romantik bir vaxt idi. Kommunist rejiminin çökməsini istəyirdiniz o vaxt? Əlbəttə, əlbəttə. Baxın, əlbəttə, SSR mükafatına rayiq görmüşdür. Mən sizə açıq deyim, kommunist rejimi yıxmaq kommunistlər özləri də istəyirdilər. Çünki hamı bezib onlardan. Vaxt belə idi. Və 91-ci ildə mənə təklif ediblər ki, hamı açıq sizə deyim, o vaxt haradasa bir 30 professor Türkiyə getdi. Aha, sizin bu akademiyanız? Bəli, akademiyamızın problemi. Nəyədir problem? Görürdülər ki, maaş yox, vəziyyət çox ağırdı. Ağır. Burada 30-35 dolar alırdılar ayda. Çörək yox, müharibədir, qaçqınlardır. Və çoxlu belə qərara gəldilər ki, geçsinlər və Türkiyədə yaşayırdılar və bugünə də yaşayırlar. Və yaxşı yaşayırdılar, 1500-2000 dolar alırdılar ayda əlbəttə. Mən onları qınamıram, bu normal bir şeydir. Amma mən, nə bilim, mən bu binanı tərk eləmək heç ağılıma gəlməzdi. Və ona görə başladım rektor kimi, çox çətin idi, çox çətin idi, açıq sizə deyim. Və biz çalışırdıq, heç olmasa bu proqramı saxlayaq, Üzeyir bəyin. O, bütün o təhsil sistemini dağıtmayaq. Ona biz nail olmuşuq, əsas odur. Və əlbəttə, bütün konsertlərim məhv oldu. Mən daha o qədər də xaricə gedirdik. Hərdən bir, amma o sistem ki, var idi. Qos konsert bir təşkilat var idi SSR-də, Moskvada. Bütün konsertləri onlar təşkil edirdilər. O da təşkilat dağıldı. Heç bir şey yoxdur. Moskva bizə belə baxırdılar. Azərbaycanlılar onda
Erməni təbliğatı o kadar iyiydi ki, bizi heç yerdə kabul etmeyebilirler. Xaricdə də bizə birtər baxırlar. Onların təbliğatı çok güclü idi. Və ona göre biz çalışırdıq, hiç olmasa imkan daxilində, hansısa bir günleri təşkil edirdik. Bakı İncəsənət Mərkəzi var idi, mən onun rəhbəriydim. Biz Azərbaycan günleri Houston'da təşkil eləmişik. Biz ne inirdik? Sponsorları aktarırdık. Biz, siz arqanı deyirsiniz. Bunun təmiri bilirsiniz necə bahadır. Neçəncə gün arqan yeri gelmiş 62-ci də. 59 yaşı var. Bu iller ərzində o kadar sponsorlar bizə kömək edilir. Amoco sponsorluq edirdi, BP sponsorluq edirdi. Çünkü bu da çok... Yaxşı bir alıp yeri gelmiş. Saxlamışsınız. Unikal bir alətdir. Və ona görə bilirsiniz, bütün konsert fəaliyyətim biraz ikinci plana keçdi. Aha. Və ancaq rektor kimi fəaliyyət göstərdiniz daha çox? Hərdən bir yox, hərdən bir konsertleri verirdik əlbəttə. Xaricdə də. Sonra Rastropoviç gəldi 97-ci ildə. O əlbəttə Ulu Öndər qaydanda 93-də. Yavaş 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 konsertler de başlayırdı. Burada da, Moskvada da, xaricdə də Azərbaycan günleri təşkil olunmuşdu. Heydər Əliyev adına fond İtaliyada, Fransa'da, İngiltere'de her yerde konsertleri təşkil edirdi. Ulu Öndər bizi, məni, Xuraman Fidanı her bir hansısa bir rəsmi vizit olurdu. Fransa, İngiltere, Almanya'da. Biz oyunla bir yerde geldik. Xuraman və Fidan Qasımovalar və Fərhad Bədəlibəli. Həmişə bu üç bu tandem bir yerde adı çəkilib. Və çox əvvəla biz qohumuq. Siz qohumsuz. Aha. Qohumuq. Çox yaxın. Uşaqlıqdan biz çox yaxınıq əlbəttə. Sonra onlar doğrudan unikal bir insanlardı. Unikal. Mən əlbəttə Fidan xanım əgər Bolşoy teatrda qalsaydı, ona təklif edirdilər vaxtilə, amma getmədi. Sizin özünüzə təklif edənlər oldu o vaxt? Əlbəttə, əlbəttə çoxlu. Türkiyədən, ən böyük Türkiyədə əlbəttə dəvətinə mənələr gəlirdi. Amma mən yenə deyirəm, mən harda olur olsun Bakıya qazmalıydı. Qayıtdınız. Fərhad müəllim, 8 noyabrda doğulan Fərhad Bədəlibəli kimdir? 8 noyabrda? 8 noyabrda Fərhad Bədəlibəli, siz düz deyirsiniz, qəhrəman kimi dünyaya geldim. Ve size deyim de 8 noyabrə kadar elbette hayatım bütün uğurlarım 8 noyabrdan böyle bakırdım xırdadılar. Heç bir şeydiler. Bu qələbəni biz elde etmişik. Bu bilirsiniz nədir? Bu her şeydi. Bu benim hayatımdı. İndi ikinci hayat başlayır. Fərhad ve son olarak böyle bir aslında bizim bütün müsahiblerimize böyle bir sualımız var. Bakın, kifayet kadar böyle bir ömür yaşanması da Allah size can sağlığı versin. Ama arkaya boylananda daha nelerde təəssüf edirsiniz? Ki, hansı meselelerde cesaretsiz olmuşsunuz, eləməmişsiniz bunu? Hansı meselelerden sadece laqeyd, meselelere laqeyd yanaşmışsınız? Ve bugün onlara təəssüflənirsiniz, kifayet çekirsiniz? Mən ancaq ifaçılıqla mənim problemleri, mən həmişə deyirəm ki, hayf ki o programları az çaldım. Bunu öyrənmədim, onu biraz tembellik elədim, eləmədim. Bu ifaçılıqla mənim problemlerim var və mən hər dəfə özümü qınayıram. Hər dəfə özünüzü qınayırsınız. Əlbəttə, əlbəttə, əlbəttə. Taqsır məndədir. Heç kimin taqsırı yoxdur. Heç kimin manikilik mən görməmişəm. Davamçılarınız var? Əlbəttə, mənim gözəl tələbələrim var. Murad Hüseynov, Murad Adıgözəlzadə, Əzizə Mustafazadə. Hətta Əzizə Mustafazadə sizin tələbəniz olub. Əlbəttə, mənim aspirantım olub. Burada bu konsert, bu zalda gözəl bir klasik konserti verdi. O bilirsiniz, o klasik piyanoçudur. Həm caz, həm klasik. İndi Boston'da Berklin bitirən Emil Afrasiyab, o da mənim tələbəm olub. Bir dəstə var. Yani kifayet kadar sizden, var, sizin var. Ardıcılarınız var. Var, var, var. Allah koysa. İndi de bizim piyanoçularımız uğurla çıxış edirlər.
Avropada çıxış edirlər. Toğrul Hüseynli gözəl piyanoçumuz var. O Almanya'da hər müəllim kimi də çalışır, konsertləri də verir. Yəni istedadlı uşaqlarımız çoxdur. Fərhad, təşəkkür edirik. Buyurun. Maraqlı və səmimi söhbətə görə, yəni doğrudan da çox səmimi alındı. Minnətdarıq və uğurlar arzu edirik. Çox sağ ol. Real TV'de Azərbaycanın xalq artisti Fərhad Bədəlbəlinin profiliydi. Salamat qalın.